Mən Cavad Rəcəbov. Lənkəran şəhərində doğulmuşam. Üstəmurdov kəndində. Çox maraqlıdır. Bir şey mən mətləm ki, Azərbaycanda mən gör neçə illərdir bu işlərlə məşğulam. Layiqincə qiymət verilməyib, adi görsənim. Niyə belə? Çox, çox maraqlıdır. Sağa, sola. Sola. Çox düşündürücü musiqidir. Mən, vallahi, mən bu musiqiyə qulaq asıram. Çox, çox dərin musiqidir. Bunu hər adam qavrayıb, qiymətləndirə bilməz. Sağ olsun, Fərhad qardaşım. Çox gözəl. Vallahi, birinci musiqi elə bir ki, belə adamı aparır dünyanın belə elə bir yerinə ki, məndə belə düşüncə yarandı. Dünyanın elə bir yeridir ki, orada nə ins var, nə cins var. Mən özümü belə bir yerdə hiss elədim. Həqiqətən deyirəm, səmimi sözümdür. Çox düşündüm. Düşündürücü bir musiqidir. Nə düşünürdünüz dünyanda? Yəni, fikirləşirdim ki, yəni, haradasa dünyanın axırı yaxınlaşır, yaxınlaşma üzrədir. İnsanlar yaxşı olardı bir-birin başa düşəydi. Mən belə düşündüm. Yoxsa dünyanın axırı gəlib. Valla, səmimi sözümdür. Bu musiqi hər tərəfli onu əhatə edir. Mən belə düşündüm, bu mənim fikrimdir. Fərhadın ad günlə nəli demək istəyərdiniz? Mən elə bunun musiqisi hələ bizim tanışdığımız yoxdur. Mən bu musiqilərə qulaq astım. Çox maraqlı bir insandır və yetənəkli, talantlı bir insandır. Və arzu edirəm ki, hələcə gəncdir. Arzu edirəm ki, yəni sənət yolunda hələ bunun deyə biləcəyi sözlər qabaqdadır və desin, sənəti ilə də göstərsin. Bir də
demək istəyirəm ki, əsl musiqiyə bizim Azərbaycanımızda bax, muğamın öz yeri var, popun öz yeri var, lirikanın öz yeri var, romantik musiqinin öz yeri var. Hər musiqinin öz xiridarı və layiqincə qiymət versinlər. Amma əfsuslar olsun ki, bax, indi bu musiqini qoyanda bizim 98% gecək verir. Bu nədir bu musiqi? Məsələn, mənim özümdən götürürəm ki, mənim musiqilərimə, mənim bu gördüyüm işə Azərbaycanda layiqincə qiymət vermirlər. Ha, bu nədir? Bu meymunu elir. Bu nə inir bu? Yaşından, başından aslı olmayaraq. Amma Cavad Rəcəbovun sənətinə, onun göstərdiyi musiqi əməlinə xaricdə qiymət verirlər. İndi siz deyirsiniz ki, dünyanın çox bir yerində məni tanıyırlar və qiymət verirlər sənətə. Amma Azərbaycanda isə bu layiqincə deyir. Mən xahiş edirəm Cavad kimilərə, Fərhad kimilərə, yəni qiymət versinlər. Hökum deyir ki, dıqqada olsun. Və bunlara mən elə görün, 40 il bundan, 45 il bundan qabaq gördüyüm işlər indi onlara gəlib çatır. Çatıblar. Mən bunları gör, neçənci illərdə eləmişəm. Amma qiymətin layiqincə almamışam. Bəs sizcə bunun səbəbi nədir? Nə bilim, valla. Niyə sizin musiqilərinizə dünyada insanlar başa düşür Azərbaycanda? Məsələn, mən buna bir misal deyim. Alim Qasımova, Qasımov, biz paralel oxumuşuq İncisənət İnstitutunda. Məndə iki kurs aşağıda oxuyurdu. Və o vaxt o muğamda yəni öz yolu ilə, öz bacaracağı ilə bu nə günə qoyub muğamı, bu nə gündə amma alimi sonra Yaponlar kəşf elədi, dünya, Avropa kəşf elədi. Biz sonra alimə qiymət verdik ki, alim nə boyda sənət yaradı. İndi Cavad Rəcəbovdur. Məsələn, mən özümü çox da yuxarı pillədə görmürəm buna. Xalqımız qiymət verir. Amma ki, yaxşı olardı ki, bax, məni indi Avropa, Qərb, Şərq tanıyır. Amma bizim Azərbaycanımızda bu nə inir bu? Çatmır cəmata. Bəzi toylarda toy sahibi elan edir. Tamadaya deyir ki, elan elə ki, mən Cavad Rəcəbovu bugün məclisimə dəvət eləmişəm. Mən istəyirəm ki, o öz repertuarın, öz hünərin göstərsin. Eşitdiyimə də görə klub musiqisi orada da sifariş vermirlər. Bildiyimə görə. Orada deyirlər ki, məsələn, sənətçi, DJ öz məharətini göstərsin. Çox belə darıxıram, özə həyəcan keçirirəm. Siz məni dəvət eləyəndə mən qorxdum, açığı. Mən bunu heç gizlətmirəm, səmimi deyirəm. Doğrudan qorxdum ki, mən gedib burada nə eləyəcəyəm? Orada indi yenə həyəcan içindəyəm, amma siz mənə ürək-dirək verdiniz ki, ay Cavad, sən orada öz işini görərsən və kifayət eləyər. İndi orada kəsərsiz, doğrayarsınız da. Əlbəttə. Qısa eləyərsiniz onları. Ağla, ağla. Qəşin. Nahara isə siz yəni ki, zalda olarsınız da burada. Okay. Biz onda elə bir dənə burada bir oturacaq qoyarıq ki, əslən, bir də balansı tutarıq ki, sizdə bu mikrofon olsa, belə eləyək ki, o fon düşməsin də arxadan. Biraz biz. Oxumaya deyir ki, biraz verəsən, gül var idi, fona getməsin. Oldu, onda siz səndi qoşaq, sadəcə yoxlayaq, səsini edəcək. Hə, olar, olar. Sizə nəyəni çəkməyək? O çox şunurudur, onu da qoyun içində, ağzım bağlı.
birbaşa sorasan. Mən belə bilirəm. Bura yox. Burada hə burada manevr də olar. Maşın üçün model belə ki arxası cək deyil, adi çıxan. Aha. Sağ sol kanala sar orada. Soksa niskini düzəlt. Assalam. Yaxşı da şunu uzundur. Aycan. Monitorları da göndərdim sizə, lazımdırsa. Ha, orada səs normaldır qabaqda. Qabaqda mən də baxaram. Bu monitor sizin üçün lazımdır. Ha, biraz o. Hə. Olsa yaxşıdır. Bir dənə deyək, onda monitorla qarışıq. Ad günün de mübarək olsun. Çox sağ ol. İnanışla seni de biraz şok düşündüm. Yani ben özümü her şey təsəvvür edirdim. Hala, bəs niyə hala qarışırı kestin mən? Sonra danışmadım. Bizdə çünki layiqəni biz eləmək istəyirdik. Hükümdür layiqəm, aş, layiqəm qoy kənara. Şəhərə mən tez-tez gəlib otura bir, sadəcə. İndi artıq bir-bir. Söv, söv, söv. Hükümdür, hə. Mən bu oğlum burada studiyası var, burada Cavid Canlı, Arancmanızı, Təsəkkərdə, Mühəndədə. Dostlar eləyək, bəs sonra, təhvəl.
bu yaxınlarda Space kanalının rəhbəri, görkəmli rejissor Vaqif Mustafayev mənə dəvət elədi və mənə bir rol təklif elədi. Və Anaya serialı. Dostlarım bir qulaq asın bu qəmli sözlərə. Ha, doldur içim, mən yenə də içim. Meyxanəçi, meyver peymanə içim. Olma biganə, içim olum divanə. Olma biganə, içim olum divanə. Doldur içim, mən yenə də içim. Meyxanəçi, meyver peymanə içim. Olma biganə, içim olum divanə. Olma biganə, içim olum divanə. Doldur içim, mən yenə də içim. Hər gecə meyxanələrdə qaldım, İçi bişkinlə xəyala daldım. Hər gecə meyxanələrdə qaldım, İçi bişkinlə xəyala daldım. Halımı bilmədi, yanıma gəlmədi. Həsrətdən, intizardan qocaldım. Doldur içim, mən yenə də içim. Meyxanəçi, meyver peymanə içim. Olma biganə, içim olum divanə. Olma biganə, içim olum divanə. Doldur içim, mən yenə də içim. İndi valla yeni nəslin zövqləri demək olar ki, pozulub. Elə musiqilərə qulaq asırlar ki, valla, nə deyim, görək burada belə bir yer var, ora verək. Yox deyir, neyini biz, harada saxlayır? Yoxdur içməkdən özgə bir çarə, bu fani dünyada, həm dəmimdir bada, qoy içim vəxtim mənim qaradır qara. Doldur içim, mən yenə də içim. Meyxanəçi, meyver peymanə içim. Olma biganə, içim olum divanə. Olma biganə, içim olum divanə. Doldur içim, mən yenə də içim. İçmişəm halım xarabdı xarab, təsəllim yalnız şərabdı şərab. İçmişəm halım xarabdı xarab, təsəllim yalnız şərabdı şərab. Hər gündəm olmasam, xəyala dalmasam, yaşamağım mənə olar əzab. Doldur içim, mən yenə də içim. Meyxanəçi, meyver peymanə içim. Olma biganə, içim olum divanə. Olma biganə, içim olum divanə. Doldur içim, mən yenə də içim.